Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilərimiz. Bugün sizə Xırdalan mərkəzində, Təzə Bazarın yaxınlığında, Prospekt yolunun üstündə bir mənzil təqdim edirəm. Bu mənzil 80 kvadratmetr sahəsi var. Deməli, 13 mərtəbəli binanın 13-cü mərtəbəsidir, axırıncı mərtəbədir. Bura belə bir formada təmir olunubdur. Gördüyünüz kimi. Deməli, birinci mərtəbəni göstərim sizə. İndi bəzi işlər burada yarımçıq qalıb. Misalsın, burada hamam tualet hissəsidir ki, qapısı qoyulmayıbdır. Kim buranı alsa, qapısı qoyulub veriləcəkdir. Bura, ümumiyyətlə, bura qonaq otağı sayılır. Və bura studiya, zaldır da, belə deyək. Zal qonaq otağıdır. Burada mətbəx hissəsidir. Nə yarımçıq iş qalıbsa, misalsın tutacaqlar burada, gözəl mebel yığılıb, bahalı materialdan, ancaq tutacaqlar hələ ki vurulmuyubdur. Və yaxud da ki, qapı qoyulubdur, qapının abşifkası hələ qoyulmuyubdur. Mən deməli, bu video çəkəndə kameranın heç bir üstünlüyündən istifadə etmirəm. Yəni, necə çəkirsə, necə varsa, elə də çəkir. Yəni, texnikanın heç bir gücündən istifadə etmirəm. Necə görülürsə, necədirsə bura, elə də çəkirəm. Gördüyünüz kimi, gözəl mebel yığılıbdır. Burada mətbəx mebeli. Və buradan balkona çıxışı da var. Mənzilin. Balkona çıxışı sizə göstərirəm. Kombisi nə qədər var? Görürsünüz kombisi. Və mənzil baxır prospektə. Gördüyünüz kimi, bu prospekt. Mənzil baxır prospektə. Kombini də gördünüz. Mənzildə hazırda qaz var. Qaz gəlir, istifadə olunur. Digər hissələr göstərim sizə. Deməli, bir daha geriyə dönək belə göstərim. Deməli, mətbəxi gördük, zalı gördük və buradan sizə göstərəm indi yataq otağı burada. Bu da mənzilin yataq otağıdır. Buradan da balkona çıxışı var. Buradan da balkona çıxış. Bunu da sizə göstərirəm. Gördüyünüz kimi belə bir gözəl mənzərəmiz var. Belə bir gözəl mənzərəmiz var. Bu balkon da öz balkonumuzdur. Oradan bayaq göstərdim sizə kombini. İndi də görürük. Baxın, o gördüyümüz uzun balkon da bu mənzilə aiddir. Ardınca gedək. Ardınca gedək və buradan da balkona çıxış. Buradan balkona çıxış. Belə bir gözəl mənzərəmiz var. Gördüyünüz kimi təmiz hava, 80 kvadrat. Təmir də görürsünüz ki, çox qeyri-adi bir təmir olubdur bu mənzil. Yəni, hər deyəndə belə təmir olunmur. İndi buradan plənkənlə qalxırıq ikinci mərtəbəyə. Möhkəm plənkən yığılıbdır burada. Və burada da hamam hissəsidir. Mənzilin hamam hissəsi. Aksesuar qoyulub, buranın da qapısı qoyulub. Demək, bu mənzili kim alsa, bütün nə ki əskiyi var, əgər əskiyi. Misalsın, iki dənə qapıdır. Bir hamam və tualetin qapısı. Hamam və tualetin qapısı. Və bəzi qapılarda da abşifqalar yoxdur. Bunlar hamısı yerinə qoyulacaq, veriləcək sizə. Mənzilin start qiyməti 75 min manatdır. 13 mərtəbəli binanın 13-cü mərtəbəsində. Linkdə əmlakçı nömrəsi olacaqdır. Mənzillə bağlı nə sualınız olsa, zəng edin, danışarıq. Gələrsiniz mənzilimizə də baxarsınız.